Toy etmək üçün ən çox xərc nəyə çıxır? Və bundan başqa oğlan yoxsa qız evi daha çox xərcə düşür? Bax, əsas məsələ budur. Oğlan yoxsa Baxın, qız evi? hə. Mən əlbəttə ki, fikrimdən dönmürəm. Deyirəm ki, qız evi daha çox xərcə düşür. Hardan? Oğlan evi toy eləyir və sair, aydındır. Toy eləyirlər, pul yığırlar, sonra da Ayrı yaşamaq Şadlıq istəyirsiniz sarayında. o dəqiqə. Bu ayrıca bir ev deməkdir. Yəni evin də qiyməti başlayır 100 mindən dünyanın o başında. Oy, elə də hamı elə birbaşa deyir ki, 100 minlik Ayrı, neçə evim milyon? var dünyanın o başında. Ayrı yaşamaq istəyirsiniz. İrim bəli, gəl, bəli, əlbəttə Ayrı istəyərik. yaşamaq nə Niyə deməkdir? istəmirik? Ayrı ev Niyə deməkdir. istəmirik? Ayrı ev neçəyədir? O zaman Hər xərcdən kəs mi o danışmır. evi alır? İstəyirsiniz Hər ən kəs mi azından. gəlin Vallahi indi aparır? evi olmayan adam ki, qız Bizə bu getmir. yaxınlarda bir gəlin Evlənmir yazmışdı idi. ki, qaynanam deyir toydan sonra bir də gördüm qızıllarımı götürdü, apardı. Deyirəm hara aparsın, deyir kirayə götürmüşdü. Var, imkanı aşağı olan insanlar çoxdur. Hər kəs ev ala bilmir. Amma nəzərə alsaq ki, qızlar indi bu dəqiqə əvvəl kimi deyil. Əvvəl hər kəs gedirdi bir yerə Əlbəttə. yaşamağa. İndi Bəli. hamı deyir ki, ayrı ev olsun. Bəli, düz Ayrı eləyir, evdə ayrı düz ev, eləyir, düz eləyir. ayrı evi hansı işlə Düz alsın? eləyir. Müəllim Sən baba qızın evi necə olsaydı, alsın? Sən də istəyərdin ki, Yəni, sənin müəllim qızın, işləyir. Sən oğlun ayrı- müəllim işləyir. Evi hardan alsın? Mənim oğlum müəllim işləyir. Evi hardan alsın? Elm və Təhsil Naziri Emin Əmrullayev bu Məsələn, yaxınlarda müəllim açıqlama yəni. vermişdi brifinqdə ki, ümumiyyətlə məktəblərdə 95% müəllim qadınlardır. Ona görə o 5% üstəgəl olan da çox evlidir. Ha, oradan da uzaqlaşdırırız bizi. İndi də qadınlar özləri deyir ki, hani kişi müəllimlər, kişi müəllimlər olsun, kişi müəllimlər yox deyə belə Vəzifələrdə vəziyyət yaranır. uzaqlaşdırmamışıq. Əksər nazirlər hamısı kişilərdir. Şükür Allaha, yaxşı ki. Müəllimləri Nə uzaqlaşdırdınız yaxşı. bizi. Nə yaxşı. Vallahi nə yaxşı. Kresloların əksəriyyəti Nə kişilərdir. yaxşı. Ha, biz bilirik də harda. Rəhbərlər harda əksəriyyəti oturub dururuq. kişilərdir. Biz binəyi qədimdən belə olub. Və Dünyada hər Düz yerdə deyil. belədir. Hər yerdə Binəyi belədir. qədimdən ərəb o Bir mədəniyyəti iki ölkə xaric, gələndən sonra belə olub. Hər Qadın yerdə orada. kişilərdir. Mən Ya qadını xristian hara qoysam- ölkələrində hər yerdə qadındırmı? Nəsə Nə bilim, dostlar, Orada ayrı yaşamaq o çoxdan var. Bizdə ayrı yaşamaq mətləbi başqadır yəni. Ayrı yaşamağın səbəbləri də başqadır.